Salam aleyküm əziz və hörmətli dostlar, xoş gördük. Umaram keyfiniz sazdır, yaxçısız. Bu günləri salam əziz və hörmətli dostlar, xoş gördük. Umaram keyfiniz sazdır. İnsaf Əli Hidayətəm və bu günləri çalışacağım qısa 2 dənə məsələnin haqqında sizinlə danışım. Bir bu ki, əziz dostlar, və bu məsələ çox Türkiyə ilə ilgili olacaq, Türkiyənin gələcəyi ilə ilgili olacaq, ta ki, İranla. Mən Türkiyəyə keçdiyim zamanlarda bəzi dostlarla görüşlüğüm oldu Türkiyəli yuxarı səviyyədə. Orada məndən İrana haqqında suallar soruşdular. Suallardan biri buydu ki, İranın gələcəyini necə görürsən? Təciziyə olar ya yox? Yəni, indi təciziyədən bugünkü sözümüz əcəba təciziyənin qabağın, bölünmağın qabağını almaq olarmı? Bundan danışacağım. Mən dedim ki, İranı ötürün, Türkiyəyə baxın. Bir-birlərinə bir baxdılar, beləsi, bu niyə məsələn İran dedi, ötürün Türkiyədən. Dedim ki, baxın, biz türklər ağıllı olmalıyıq, ağlımıza qeytməliyik. Bizim dədələrimiz yüzlər il, minlər il bu Asiyada, Afrikada və Avropanın bir çox yerində imperatorluqlar qurublar. Bir milləti yox, onlar bəlkə yüzlər milləti idarə eləyiblər. Və içlərində savaş çıxmayıbdır illər boyu. Yəni, dünyanın ən sülhülü zamanı, dostlar, o zaman olub ki, dostlar, o zaman olub ki, türklər hakimiyyətdə olublar, böyük gücü olublar. O zamanlar ki, türklər böyük gücü olublar, nə yəhudilər qətliam olublar, nə ermənilər qətliam olublar, nə türklər qətliam olublar. Heç kəs qətliam olmayıb. Çünki böyük bir güc, türk gücü eləyə bilibdir ki, dünyanı bir növ savaşdan uzaq tutar. O zaman nə cür eləyə biliblər ki, Asiyada, Çindən tutmuş ta gəlsin, geçsin, Afrikada, Avropada, bu genişlikdə millətlər ki, yüzlər millət var. Onlarda nə cür bunlar sülhü saxlaya biliblər? Onlarda nə cür bunlar bu birliği saxlaya biliblər? Nə cür torpaqları da saxlayıblər, millətləri də saxlayıblər? Bu çox ağıllı bir iş imiş, çox ağıllı. Yəni, indi tamam deyək ki, ingilislər də eləyə biliblər, bu işi biraz görələr, amma savaş yaradıblar. Baxın, dünyanın ən qanlı savaşları türklərin və müsəlmanların tərəfindən olmayıbdır. Əslən, siz tarix bundan belə ki, keçən 150 ildə, 200 ildə tarixi türklərin ziddinə və müsəlmanların ziddinə yazıblar. Siz bu taza tarixdəki bu batılılar, məsihilər yazıblar. Hətta onlarda görməzsiniz ki, desinlər, türklər ya müsəlmanlar dünya savaşı yaradıblar. World War. Amma siz elə bu Məsihi dünyasının, batılı dünyasına baxanda, İngilislər olsun, Almanlılar olsun, nə bilim, Ruslar olur olsun, görürsünüz ki, 2 dənə dünya savaşından danışırlar və indi də bəzən görürsünüz 3-cü dünya savaşından söz gedir. Bu nə deməkdir? Bu deməkdir ki, bununla belə ki, İngilislər bir çox torpaqları keçən 200 ildə işğal ediblər, 250 il deyək. Keçən 250 ildə işğal ediblər, çoxlu millətləri qətliam ediblər. Bunların beyinlərini dəyişdiriblər, tarixlərini dəyişdiriblər, ədəbiyyatların, dillərin, dinlərin, hər şeylərini dəyişdiriblər. Amma
o gücü bu gün ələ gətirmək üçün əvvələn uduzublar. Yəni İngilistan yoxdur indi. Məsələn, bir an cəzirədir. Yəni hakimiyyət olaraq, millət olaraq, dövlət olaraq, güclü bir dövlət olaraq bir an cəziriyə məhdud. Bununla belə ki, çox ağıllı tərpəşiliblər. Yəni Kanadanın, mən dəfələrcə bunu demişəm, %89'u mələkənin idi, indi şahındır, Charles'dır, nədir adı? Önəmli deyil. Yəni indiki şahın adı. Onundur. Avustraliya o cürdür, nə bilim, New Zealand o cürdür, İrland o cürdür, aşağı yuxarı torpaqlı. Bunlarda da bizə deyirlər, burada demokrasi var, burada nə bilim rəiyyət vardır, burada millət tazadır, bizlərdə rəiyyət var idi, millət və təhcə bir nəfər. Baxın, torpağın sahibi, yəni millətin də sahibidir. Cəlibdir ki, Kanadada gedirsən, vətəndaş olasan, deyir ki, subject deyir sizə. Your Majesty's subjects. Əla Həzrətin ya Olya Həzrətin bərdələri, bəndələri, əşyaları, subjectləri. Yəni, o şey ki, İranda bizə camiişünaslar, siyasilər deyirlər ki, ərbab, rəiyyət və şah hala İngilistanda davam edir. Hala bəzi Avropayi məmləkətlərdə davam edir. Amma çox bir siyasi düzənlə insanların mədrəsələrdə, danışqahlarda, radioda, televizyonda, sinemada və sirvət və pulla. Yəni dünyanın, Amerikanı, Kanadanı adamların öldürüblər, pulunu aparıblar ora, orada onların beynin o sirvətləri arzu salıblar. Ağa, sən bunu qəbul edin. İndi qeydaq öz bəhsimizə. Mən Türkiyədə dedim ki, biz gərək dədələrimizin ağlına qeydaq, görək onlar nə cür iradə elirmişlər, nə cür idarə elirmişlər bu çoxlu millətləri. Biz də o cür idarə edirik. Yoxsa təcziyə ya bölünmək bu bölgənin alın yazısıdır. İndi gələk, baxışlayaq Asiyada görək ki, nələr geçir. Asiyada Çin kimi bir məmləkətin içində ən azı 2 dənə millət var. Ən azı Çinli və Türk. Orada bir savaş gedir. Əlbəttə orada Tayvanın məsələsi var, nə bilim haranın məsələsi var. Onlar da özü bir məsələdir Çin ilə. Yəni Çin bölünəcək, gecə tezi Çin bölünəcək. Ya gərək Çin qeydə Türklərin milli hakimiyyətini qəbul eləyə, ya da gecə tezi. Mümkündür ki, bunu biz görək ömrümüzdə. Mümkündür ki, bizim 2 nəsil sonra, 3 nəsil sonra bunu yaşayalım. Amma bu olacaqdır. Hindistanda yüzlər din var, yüzlər millət var. Siz onun adını qoyun tayfa, nə bilim, qəbilə, nə bilim, qovm, nə deyirsiniz deyin, mühüm deyil. Mühüm budur ki, orada müstəqil hüviyyətlər, kimliklər var. Və o kimliklər o birisi kimliğidən aşağı özün görmür. Mümkündür cəmiyyət az ola. Amma deyir, bura mənim torpağımdır. Bax, bu belə 1 kilometrdə eni boyu olsa, bura mənim torpağımdır. Bura mənim vətənimdir. Tarixən mənim nəslim burada yaşayıbdır. Mən burada yaşıram. Burada yaşamağa da devam edirəm. Mənim özümün dilimin, tariximin, hər şeyim özümün olmalıdır. Mən niyə məsələn o birisi tayfanın, ya o birisi millətin, o birisi şeyin zoru altında olum? Hindistan da bölünəcək. Mən bunu şeylərlə danışanda da dedim. Yəni, Hindistanlarla danışanda da dedim ki, Hindistan gələcəyin ən böyük məsələsi olacaq bu ölkədə. Çünki bu batılı dünyası o kiçik zərfiyyətlərdən istifadə eləməsə, böyük qazancılar əldə edəmir. Kiçik zərfiyyətlər nədir? Məsələn, o millətləri bir-birinin canına salır, onlara silah satır, onları şey edir. Ondan sonra da onların əlində olan mənabi, o savaşdan dolayı, o ixtilafdan dolayı onların əlindən çəkir aparır. Məsələn, bunu Hindistanda
Geçən 250 ildə eləyiblər. Babiriləri götürəndən bu üzə, türklər ki, orada hakimiyyətdə idilər. Onları götürəndən bu üzə Hindistan dünyanın ən kasıb məmləkəti olubdur. O halda ki, məsələn, indi ki, New York deyə, məsələn, dünyanın gözüdür, göz bəbəyidir, nə bilim, çox sərvətli bir yeridir, çoxlu insan orada yaşır. 150 il bundan qabaq, 200 il bundan qabaq çəlkəti idi, filan idi, bəhman idi. Yəni, onlar bu vəziyyətdə idilər. Amma bugün elə vəziyyətə gəlib ki, burada insanlar acından ölürlər. Şurəviyə gəlin, yəni o İttihad-ı Cəmahiri Şurəvi dedikləri zamana gəlin. Görürsünüz ki, orada müxtəlif memləkətlər var. Millətlər var. İşğal edibdir Ruslar. Onları öldürməklə, zindanla, təbiidirlə əllərinin güclərini alıbdır, saxlayıbdır. Amma elə ki, bir zaman geçir görürsünüz ki, onlar müstəqil olurlar. Hələ feylən Rusiya dediyimiz yerdə, bugünkü Rusiya dediyimiz yerdə ki, Putin oranın rəis cumhurudur, başbaxanıdır. Orada şey var. Millətlər var ki, savaşıblar keçən illərdə, Çeçenətay və o birislər və gələcəkdə də savaşacaqlar. Rusiya məcburdur ki, düzdür, indi Rusiya özün Cumhurilər Birliyi bilir. Yəni, bir cumhuri deyil Rusiya. Rusiya Cumhurilər Birliyidir. Elə indi də. Qabaq üçün İttihad-ı Cəmahiri Şurəvi farsça tərcümə eləmişlər, ərəbcə idi əlbəttə. Tərcümə eləmişlər, ərəbləri ilə tərcümə elədiyində İranda farslar işlədirdilər. Eyni sözü indi də işlədirlər. Rusiyada neçə dənə cumhuri var. Kiçikdilər, az cəmiyyəti. 2 milyon, 3 milyon, 5 milyon, nə bilim, 1 milyon, 600 min, 500 min adamlar var. Amma dili fərqlidir Rusla, tarixi fərqlidir, siyasi geçmişi fərqlidir, siyasi gələcəğin fərqli görür. Bunlar nədirlər? Bunlar gələcəğin bohranı olacaqdır orada. İrana baxın. İranda mən millətləri saya bilərəm. Bunun adına qovum desinlər, qəbilə desinlər, nə deyirlər desinlər, önəm daşımır. Baxın, Azərbaycan türkünün torpaqları bəllidir. Qəşqaylərin torpaqları bəllidir. Türkmənlərin torpaqları bəllidir. Ərəblərin torpaqları bəllidir. Bəluçların torpaqları bəllidir. Lorlar, Bəxtiyarilər bəllidirlər. Ciyləklər bəllidir. Mazənilər bəllidir. Kürdlər bəllidir. Talişlər bəllidirlər. Baxın, bunların ki adı üstündədir, torpağı da üstündədir, tarixləri də üstündədir, dilləri də üstündədir, hüviyyətləri də çoxlu hüviyyət. Hüviyyət deyəndə bir şey ibarət deyil dostlar. Hüviyyətlər çoxdular. Və hərəsi müstəqilli bir varlıqdır hüviyyət. Dil hüviyyəti müstəqillidir siyasi hüviyyətdən. Siyasi hüviyyət müstəqillidir tarixi hüviyyətdən. Tarixi hüviyyət müstəqillidir din hüviyyətindən. Din hüviyyəti müstəqillidir torpaq, vətən hüviyyətindən. Baxın, torpaqla vətənin də fərqi var. Yəni, torpağı işğal edib ala bilərsə, məsələn, farslar və məsihlərlə birlikdə, batılılarla birlikdə İrandakı millətlərin torpaqlarını işğal ediblər. Amma vətən eləyə bilməyiblər. İşğal eləyə bilməyiblər. Torpaq işğal eləyiblər. Amma vətən olmayıb farslara və batılılara. İndi bu müxtəlif saymıram. Məsələn, yüzlər hüviyyət saymaq olar. Necə hər adamın hər bir anda, mən indi burada İnsafəli Hidayət olaraq bir hüviyyətim var. Bir düşüncə sahibi olan bir ayrı hüviyyətdir mənim üçün. Ki, məsələn, bir zamanlar görünür. Dostlarımla gedəndə, dost qruplarımda bir dost hüviyyətim var. Türklərin içində bir türk hüviyyətim var. Məsələn, deyək ki, Azərbaycan içində bir, məsələn, türklər içində bir Azərbaycanlı, Güney Azərbaycanlı hüviyyətim var. Güney Azərbaycan içində bir Qəradağlı hüviyyətim var. Qəradağın içində bir Kəlanlı hüviyyətim var. Bir Dədənənə hüviyyətim var.
Çox saya bilirəm. Şiəli hüviyyətimiz vardı, nə bilim filan bəhman yazıçılıq hüviyyətimiz vardı. O işi ki görürük, o işi hüviyyətimiz vardı. Əgər bir şey təlim, yəni çoxlu hüviyyətimiz vardı. Və bu hüviyyətlər müstəqil olaraq bir-birləri ilə bir-birlərinin mükəmmilidirlər. Bir-birlərinin içindədirlər. Bunlar bir-birinin içində qaynaşırlar bir-birləri ilə. Bir-birlərinə əsər qoyulur, bağlılar. Millətlər də bu cürdür, torpaqlar da bu cürdür. İndi İranda baxanda bir 10 dana, 11 dana millət var. Amma və bunların hamısı iddia edir. Məsələn, yap kiçik bunlardan, yap kiçik millət bunlardan talişdir. Amma iddialar var. Deyə baxın, mənim adım üstündədir, mən talişəm. Burada torpağımdır. Amma siz baxın, məsələn, Farslarda belə bir iddia yoxdur. Farsların tamam ziyaliləri, siyasiləri deyirlər ki, Fars deyə bir dil yoxdur. Fars heç kəsin dili deyil. Tarixi də yoxdur, milləti də yoxdur, qovmu da yoxdur, qəbiləsi də yoxdur. Yəni, belə bir şey görürsünüz ki, bir dənə varlıq var, amma onun heç zadı da yoxdur, özü də yoxdur, inkar da edir. Bu inkarın iki mənası var. Bir budur ki, istəyir, ya hamımız bu yox. Bir mənası da budur ki, deyir, yox, aslında bu o qədər böyükdür ki, hava kimidir, görünməz. Hər yerdədir. Bir də budur, vaqən deyir, yox da, belə bir şey yoxdur. Amma o İranda bu 10 millət ki saydın, bunların müstəqil hüviyyətləri var. Gecə tezi bunlar müstəqil olacaqlar. Bu tarixin oyunudur, dostlar. Bu tarixin oyunudur. Mən İranda yaşarkən federalist idim. Yəni məcbur idim, ayrı yolu yox idi ki, istiqlalçılıq orada, istiqlalçılıq eləmək olmaz ələmi. Siz istəyəsiniz istiqlalçılıq eləyəsiniz, gərək ki, ya çox gizlində olasınız, siyasi, ələni istiqlalçılıq eləməyəsiniz, yeraltı işləyəsiniz, ya da ki, bir ələni savaşa girirsiniz. Salam əziz və hörmətli dostlar, çox sağ olun, təşəkkür edirəm. Buna görə ki, sözümün o zəncirəsi qırılmasın, ədəbsiz görməyin, sözlərimi deyə bilim, ona görə cavab vermirəm. Çox sağ olun, təşəkkür edirəm məhəbbətinizdən. İranda bu millətlər istər-istəməz müstəqil olacaqlar. Bu tarixin yazılmasa da qanunudur. 50 il bundan qabaq, 70 il bundan qabaq 1-ci Dünya Savaşında və 2-ci Dünya Savaşında məmləkətlərin sayına baxın. 1-ci Dünya Savaşından Cami-i Milal düzəlibdi, 2-ci Dünya Savaşından Sazman-ı Milal düzəlibdi. Baxın görün ki, orada neçə dənə cəmiyyət var idi Cami-i Milaldə. Sonra Sazman-ı Miləldə 2-ci Dünya Savaşından sonra düzələndə neçə nəfər, neçə millət var? Neçə dövlət var, üzr istəyirəm. Neçə dövlət var? İndi baxın görün ki, məsələn o zaman 49, 50, 51, 52 neçədir? Belə dövlət var Sazman-ı Miləldə 1945-də. İndi bu günlər baxın 200 dana dövlət var. Yəni bu 200 dana dövlət o 50 dövləti parçalamaqdan, hüviyyətlərinə savaşmaqdan qazanıblar bu siyasi millət, dövlət durumun. Dövlət durumun dünya səviyyəsində o savaşıblar, qazanıblar, bölüblər və müstəqil olublar. İranda yaşayan bu millətlər ağılsızlıqdan dolayı siyasəti %100 mənim olsun, hamı kasıb olsun, mən dövlətdə olumdan dolayı İran bölünəcək. Yəni mən dedim, İranda yaşarkən federalist idim. Və bunu düşünürdüm ki, İran qalmalıdır, böyük qalmalıdır. Yəni açıq aydın deyirəm, yəni əgər bir cürmi də olsa, qəbul edirəm. Bu qalmaq üçün niyə qalmalı? Deyirdim, yekə bir məmləkətdir da. Qalsın, amma
Hər millət özün müqəddəratını alsın əlinə, mənafeyini alsın əlinə, filan bəhman öz hüviyyətlərini qorusun. Amma orada bir millət var, deyir, mən yoxam, amma hamımız mənimsizsin. Və sizin iqtisadınız, pulunuz, işiniz, gücünüz, mədənləriniz, yeraltınız, yerüstünüz, ağaçlarınız, suyunuz filan, hər şey mənimdir, sizin deyil. Burada təarruz-u mənafi milli mənfəətlərin çatışmamazlığı ortaya çıxır. Bu geci tezi dağıdacaqdır İranı. Və bunu bizlər, ərəblər, bəluçlar, türklər, Azərbaycanlılar, qəşqailər, nə bilim, türkəmənlər, obrislər dağıtmayacaqlar. Bunlar farslar dağıdacaqlar. Çünki inhisar-ı mütləq fəqət mən varam, sən yoxsan. Almanda baxın, Alman niyə 1-ci və 2-ci Dünya Savaşına girdi? Deyir də, mənə o güclü, o zaman məsələn Fransa idi, İngilistan idi filan, mənə nəfəs çəkmək imkanı vermirsiniz. Mənim karxanalımda, mənim işim, mənim də qazancım lazımdır. Siz mənə qazanc imkanı vermirsiniz. O qazanc imkanı üçün girdilər savaşa. Əlbəttə, bunların hamısı mənim nəzərimə, mən dünya tarixinə kitablarda yazılmış kimi baxmıram. Özüm ona fərqli baxıram. Mənim nəzərimə bunların hamısı, mən bir dənə kitab oxurdum, Fərib-i Bozorg. Ki, Almanlar Rusiyaya getdilər, nə bilim, istədilər Rusiyanı alsınlar. Bunların hamısı buna gördü ki, İngilistanın başını qatalar ki, biz Almanla savaşırıq. Onlar biraz yuxuya gedələr, Alman qeydə oranı alar. Bunu o kitablarda bunları yazıblar. Amma mənim nəzərimə belə deyil. Mənim nəzərimə 1-ci Dünya Savaşı və 2-ci Dünya Savaşının türkləri yıxmaq üçün və tamamən savaşları elə elədilər ki, türklərin başı qatışsın bir yerdə, bilməsinlər və fəqət türklər dağıldı. Alman da dağılmadı. Siz Almanı görürsünüz, ən sonunda 2-ci Dünya Savaşı'nda 2 yerə böldülər. Bir 40 il sonra 2 Alman yapışdı bir-birinə. 45 il sonra, 50 il sonra. Amma siz Türk dünyası, ya Türk imparatorluq dünyası, İslam imparatorluq dünyası hələ görməzsiniz ki, yapışmış ola bir-birinə. 100 ildir dağılıbdır. 101-ci ilin indi Türkiyədə bayram tuturlar. Dağılıbdır. Amma bu 101 ildən sonra siz görməzsiniz ki, bu İslam dünyası ya Türk dünyası yığışmış ola bilər. Ya Türk imparatorluq torpaqları, millətləri birləşmiş ola. Bunu görməzsiniz. İran dağılacaqdır. Bu təbiətin qanunudur. Bu dünyanın qanunudur. Bu insanların istəyidir. Mənim istəyim deyil. Məni çıxın kənara. Mənim istəyim təbii ki, şəxsi olaraq istəyimdir. Amma mənim istəyimlə tək deyil. Bunu bir millət tarixin içində, sürəcin içində inanacaq və beləsi olacaq. Dedim, misallar vurdum sizə. Bunu görəcəksiniz. Sazman-ı Milal, Cami-i Milal və Sazman-ı Milalin listinə baxın, görün içidir məmləkətdir. Yəni, istərsiniz mən burada Google elərəm, görsədərəm. Amma görün ki, 50 məmləkətdən 2-ci Dünya Savaşında bu günləri 200 məmləkətə gəlibdir. Niyə gəlibdir? Çünki burada bir millətlər o işğal altında olduğu millətdən, məsələn, Əlcəzair, nə bilim, filan yer Fransədən, o birislər Almandan, o birislər Rusdan, o birislər İtalyadan, o birislər İspaniyadan, o birislər Portugaldan, o birislər İngilistandan narazı olublar. Bunun üçün savaşıblar. Savaşdıqdan sonra gəliblər müstəqil olublar. Hələ birində məmləkətlər Fransa'nın, Almanın, nə bilim, İngilistanın, Amerikanın müstəmirəsidirlər. İşğal altındadırlar. Müstəmirənin mənası, dostlar, 2-ci mərhələdədir. 1-ci mərhələdə onlar işğal olublar, 2-ci mərhələdə sümürürlər. Sümürcü olublar. İndi, İran istər-istəməz, mənim göylüm o zaman ki, 20 il bundan qabaq, 25 il bundan qabaq, federalist olanda, göylüm bunu istərdi ki, İran bir qalsın, millətlər düşmən olmasınlar bir-birləri ilə, ortada savaş çıxmasın, qan tökülməsin. Çox insancıl baxış var idi. Vaqei baxış yox idi. Dostlar, 2 cürə baxış var. Bir bu ki, baxaq görək ki, bu gün dünyada siyasət nə gedir? Bir də bizim ideallarımız var. Məsələn, dinlərin hamısında bir dənə bir adam gələcək, soralar. Bu adam çoxlu adamları öldürəcək.
O dini hamı qəbul eləyəcək qorxudan. Ona təslim olacaqlar. Onun dilin, dinin, hər şeyin qəbul eləyəcəklər. Onu yaşayacaqlar. Dünyada bir dil, bir din olacaqdır. Bir də ümmət. Buna hamısı, dinlərin hamısı bunu istəyirlər. Üst-üstə. İndi mən deməyim hamısı, bəlkə dinlər var ki, istəmirlər belə bir şey. Amma üst-üstə mən bir dənə də kitab yazmışam, İranda çap olubdur. Orada da göstərmişəm ki, Yahudilər belə düşünürlər, Məsihlər belə düşünürlər, müsəlmanlarda düşünənlər çoxdur, Şiələr xüsusən belə düşünürlər. Əlbəttə, sünni dünyasında da Məhdiyə inananlar var. Bunu da deyim sizə. Ondan sonra Zərtüştilər belə düşünürlər. Ərz edeyim xidmətinizə. Ən son din ki, əlbəttə din müstəqil dindir, amma məsələn, Bəhaiyət müstəqil din deyil. Bir dənə Şiəlığın içindən çıxardılan batılılar yaradan bir din şeydir, bir din baxışıdır. Sikh dini ki vardı Hindistanda, onlarda da bu var. 650-700 ilə yaxın ömrü var. Orada da belə bir şey var. Bunların hamısında bir nəfər gələcəkdir, insanları öldürəcəkdir, müxalifləri. Hamı məcbur edəcəkdir ki, onun dinin, dilin, düşüncəsini yaşasın. Bunu Avropalılar başladılar. 400 il bundan qabaq, 500 il bundan qabaqdan başladılar. Hər yerə getdilər, İspaniyalılar tamamen o insanları ya öldürdülər, ya da dillerin və dinlərin değiştirdilər. Tarix, hər şeylərin. Hamısı oldu İspaniyalı. İtalyalılar getdilər, hər yer oldu. Orası getdilər, ora oldu İtalya. Portağallar hər yerə getdilər, ora Portağallı dini və Məsihi. Ruslar hara getdilər, ora əlbəttə Ruslar bunda çox müvəffəq olanmadılar. Çünki İslamla hər yerə getdilər. O yerlərdə ki, İslam var idi, onlarda müvəffəq çox olmadılar. İslam özü bir, baxın, dayanış gücüdür. Bu da bir bəhsidir, gərək bir gün eləyək ki, dünyada dinsiz və ideolojisiz bir iş olmur. Ola da bilməz. Ola da bilməz. Geçən 150 ildə, 200 ildə, hətta deyək, mən bəzən 250 il deyirəm da, ən böyük ağıllı imperatorluq İngilistan imperatorluğu olubdur. Dünyada yüzlər ideoloji yaradıblar. Hər məmləkət üçün bir ideoloji yaradıblar. O məmləkəti idarə eləmək üçün adamlar yaradıblar, iş üstə gətiriblər. Böl hökumət elə buradan çıxır. Mən də onunla müxalifim federal olsun. Niyə bizi xaricilər niyə bölsünlər ki? Özümüz ağıllı olaq, bir-birimizlə işləyək da, bir-birimizdən mənfəət götürək da. Avropa birləşir, niyə biz məsələn bölünək? Mən belə düşünürdüm. Bir-birimizdən işləyək, bir-birimizdən mənfəət götürək, bir-birimizi himayət eləyək, bir ordumuz olsun, filanımız olsun, bəhmanımız olsun, rifahımız, hamımız olsun, savaşa girməyək. Bu insanlıq bir cür bax. Amma dünyada vaqei siyasətlərə baxanda görürsünüz ki, hər gün təzə bir məmləkət çıxır ortaya. Hər gün, məsələn, geçən 70 ildə desək, 75 ildə, 1945-dən bu günə qədər 150 məmləkət deyək çıxıbdır. Bölsəz görürsünüz ki, hər ildə 2 dənə məmləkət çıxıb ortaya. 2 məmləkətdən çox ortaya məmləkət çıxıbdır. Hər il. Bölsəz, ortalama. Niyə? Orada bir millət, özün üstün görən millət, işğalçı millət, aşağıdakılara özünə qail olduğu fürsəti vermədiyi üçün, aşağıdakı deyib ki, mən o fürsəti səndən alacağım. Mən də nəfəs çəkmək istəyirəm, mən də yaşamaq istəyirəm, mən də hüviyyətlərimi qorumaq istəyirəm, mən də kimliklərimi qorumaq istəyirəm. Mən də bunlarla yaşamaq istəyirəm, durub ayağa savaşıbdır, öldürübdür və ölübdür, amma müstəqil olubdur və bu günləri müstəqil millətlər içindədir. İranda da bu istər-istəməz olacaqdır. Biz Azərbaycan türkləri, Qəşqay türkləri, Türkəmən türklər,
Xorasan türkləri, ərəblər, bəluçlar, lorlar, bəxtiyarilər, giləklər, mazənilər, kürdlər, talişlər, filan, bəhman. Bizlər müstəqil olacaq. Bu, mənim demağımla, Farsın inkarı ilə, panfarsların inkarı ilə, pan-İranistlərin inkarı ilə olacaq deyil ki, qalsın. Milli mənafeilər çaqqışdır bir-biri ilə. Mənim milli mənafeyim yoxdur. Azərbaycan türkünün milli mənafeyi yoxdur. Fars dilinin sahibi yoxdur, mənə müsəllətdir. Mənim türk dilimin sahibi var, amma əlimdə deyil. Bu savaşacaq istər-istəməz. Mənim torpağım var, amma sahibi deyiləm. Baxın dostlar, biz fəqət bunu sizdən soruşum. Bizim torpağımızın neçə metri, Azərbaycan, Güney Azərbaycandan danışım. Neçə metri bizim özümüzündür, Azərbaycanlılarındır, o 40 milyon, 50 milyon dediyimiz adamlarındır ki, Azərbaycanda yaşasınlar, ya Azərbaycandan daşınmış olsunlar, məcburən, icbarən, işsizlikdən dolayı daşınmış olsunlar, ya təbid olmuş olsunlar ayrı torpaqlara. İndi İranın içindəki olan torpaqlara, yoxsa xaricədəki torpaqlara, İrandan eşidəki torpaqlara qaçmış olsunlar, təbid olmuş olsunlar, köçməyə məcbur olmuş olsunlar. Mənə qay. Neçə metri kollən bizimdir? Yaxşı, orada Azərbaycan 100 metrdir, 1000 metrdir. Bu 1000 metrin neçə metri bizimdir, neçə metri İran dövlətindir. Dağlar, mərati, cəngəllər, meşələr, sular, dərələr, bunlar dövlətindir. Dövlət çıxıb özünə. Mərati milli, cəngəlhay milli. Milli də deyəndə, yəni millətin yox, dövlətin. Hangi dövlətin? Fars dövlətinin. Fars dövləti ki, hər zaman istərsə onları, hər kimə istərsə verər, satar, bağışlar. Nə qədərə bizim şeyindir, oğafındır. Məsələn, deyək ki, birinin dədəsi uşaqlardan əsəbani olubdur. Əvəzin ki, mən bir dostum var, danışırdım ondan, hərdən danışaram, biraz pan-İranistdir. Deyirdi ki, olan bu malı sirvəti nəyə yığırsan? Uşaqlar yiyəcəklər, sənə də söyüş verəcəklər. Mənzuru nədir? Mənzuru budur ki, sən bunu ya ye, aradan apar, qoy uşaqların gələcəkdə kasıb qalsın. Necə sən kasıbsan, qoy uşaqların da kasıb qalsın. Qoy nəvələrin, nəticələrin də kasıb qalsın. O, Avropalıların haqqıdır ki, sirvətləri bölünmür. Varlıqları bölünmür. Dövlət həl qoya bilmir Avropada hər yerə. Tağlar o dövlətin deyil. Kanadanı ucur eləyibdir, amma hər yer ucur deyil. Hər yer dövlətin deyil. Dövlətin yeri olmaz ki, dövlət nə qarədir ki? Yer sahibi millətdir. Millət də gəlir, deyir, sən çıx ki, orada bir hökumət qoyucu ilə bizi qoruş ilə, biz də sənə maliyyət verək, ordu verək, sərbaz verək, filan verək, bəhman verək, sən bizi qoru. Bizim mənafeyimizi qoru. Çünki biz millətik. Yer mənimdir, sənin deyil, dövlət nə qarədir ki, burada yeri olan. Kanadada bir federal dövlət var, metri yeri yoxdur. Dedim, Kanada sistemi əslən dünya ilə fərqlidir. Yəni, İngilistanın adamı olursun. İngilistanın orada şahınındır. Məsələn, bir də torpaqları deyib ki, bu 100 metr torpağı verirəm federal dövlətə, sən bunu mənim əvəzimdən saxla, kirayə ver, sakinlə, hər neysə elə, orada iş qursunlar, falan eləsinlər, oradan alan kirayəni, pulu, mənfəəti ver mənə. Bunun haqqında danışmışam ki, iktisad. Amma dünyanın bir çox yerlərində, Amerikada, orada, burada, bir çox yerlərdə, xüsusən şərqdə və Avropada dövlət yer sahibi deyil, mülk sahibi deyil. Ondan sonra oqaf, adamlar tamamən yerlərin, əvəzin ki, evladın kasıb saxlır, məhkum edir kasıblığa, zəifliğa, ki, nə var, mən yerimi verirəm oqafa, nə olsun, bunu mollalar yesinlər, oqaf idarəsi yesin ki, oqaf idarəsi məmulən dövlətin əlindədir, yəni dövlət alır əlinə, hətta əgər, məsələn, müstəqilli də olsa, dövlətə bağlı olmaq məcburiyyətindədir. Dövlət lazım olanda o yerlərin, oqafdan pulunu alır. Tarixdə belə olur. Tarixdə də belə olur. Oqafa verir, adamın nəvələri, nəsli ac qalır, bəldə olur, külfət olur, çətinlikdə yaşır, filan, bəhman ki, nə vardı? Dədəsi deyibdir ki, məsələn, mən bir dənə nağıl eşitdim, deyir ki, adam gedibdir, dem qarpızı varmış Təbrizdə, bir üzüsünə eşşək yükü,
dem qarpızı gətirib evə, gedib namaz qılıb, gəlib görüb ki, qarpızdan biri qalmır ona. Əsəbana olub durub tamam mülkün, darayətin hamısını, bağın, bağçasını verib də o qafa. Uşaqlar qalıblar çöldə. Mənim gördüyüm zaman onun uşaqları baharda yaşırdı. Onun uşaqlarının hamısı dilənçi kimi bir şey yaşırdılar. O halda ki, dədələrin vəzifəsi, ailənin vəzifəsi, qazandığın saxlayıb nəslin güclü saxlamağa məsuliyyət var. Bizim dədələrimiz geçəcəkdə o zamandan ki, bu iki qanuna giriblər. Bir yerlərin dövlətə veriblər, bir də ovqafa veriblər. O zamandan biz dövlətli fikrini əldən vermişik. Demişik ki, özgələr bizi idarə eləsin. O gündən biz zəifləmişik, dostlar. O gündən biz özgələr bizi idarə eləsinlər. Bizim zəif olmaq okeydir. Demişik ki, dinin bir parçası zəiflikdir. O halda ki, belə deyil. Cəlibdir. İmamlara baxırsınız. İmamların hamısı, məsələn, bizim Şiənin imamlarından danışırıq. Şiənin imamlarından danışanda imamların hamısı dünyanın ən keyfinin üstünü çıxardıblar. Hükümət üçün savaşa giriblər. Onlar ki, savaşıblar. Həzrət Əli savaşıbdı hükümət üçün. İmam Həsən savaşıbdı, təslim olubdu sonra. Deyib, mənə payımı verginə savaşıbdı. Mənə arvadları ver. Mənim çoxlu arvadım olsun, kənizim olsun. Tamam, mən gedim orada keyfimə bax. İmam Hüseyin savaşıbdı, ölübdü. Ondan sonra bizə hamısı rifahda yaşayıblar. Hamısı. Dostlar, burada bir dənə də bir söz deyim. Qalsın, bunu bir ayrı dəfə danışıram. Çünki danışsam sözü gətirəcəkdir, çox uzağa gedəcək. Biz o gündən ki gəldik məzhəbçılığa və yalancı irfana təslim olduq. Şəriət, mollalıq, irfan nə idi? Deyir ki, yerini ver o qafaya, dövlətə. O gündən biz ağlımızı və idarəmizi verdik, əlimizdən çıxartdıq, verdik şeyə. Özgələrə. İradəmizi əlimizdən verdik, idarəçilərə. Dövlətimizdə eləsi oldu, itirdik. Yəni, bir növ dedik, bu qədərdir. Bir növ bunu yaxçı bildik ki, malımızı əlimizdən verək o qafa, ona buna. Onlar keyfini çəksinlər. Öz uşaqlarımız, öz millətimiz qalsınlar. Beləsi olur da yavaş-yavaş adət elədik. Düşüncəmiz beləsi adət elədik. Hükümətimizi verdik, fasıllara etmədik. Mən bəzən deyirəm ki, niyə bizə deyiblər Türk, eşşək Türk? Bunu daha çox fikirləşirəm dostlar bunun üstündə. Niyə bizə eşşək Türk deyiblər? Eşşək nə deməkdir? Eşşək öz iradəsin biz pişiyi kontrol edə bilmərik dostlar. Evcil heyvandır zahirdə. Amma biz onun iradəsi bizim əlimizdə deyil. Canavarı kontrol edə bilmirik. Onun iradəsi bizim əlimizdə deyil. Bir çox heyvanları evcil edə bilmirik. İradəsi bizdə deyil. Amma eşşəyin iradəsi bizim əlimizdə. Çünki eşşək çox rahatca bunu evcil eləmişik. Çox rahatca bunu idarə edirik. Etiraz eləməz, vurarıq, döyərik, minərik, yük satarıq, aparırıq, gədirik, hər neyinə saq, kəsərik, yiyərik. İndi bəzən bilmirəm niyə eşşəyin ətini yeməkdən şey olur, əcib gəlir. Adı üçün eşşəkdir, bunun ətindən xoşlara gəlmir. Niyə məsələn, o da heyvanda, o birisi də heyvanda. Nə fərqi var? Məsələn, öküzlə onun nə fərqi var? Bu çox zəhmət çəkir, o az. İnəklə onun nə fərqi var? Qoyunla onun nə fərqi var? O da heyvanda, o da heyvan. Hamısı ətdir, qandır, dəridir. Ad qoymuşuq, buna eşşək deyəndə adamlar utanır. Çox bağışlayın, öz istəyəm eşşək. Eşşək bir heyvanın, bir canlının adıdır. Biz vermişik. Onu demağına niyə utanaq gərək? Onu demağına və niyə onu gərək o qədər pis eləyək ki? Məsələn, nəzərimizə gəlir, hər şey çox işdir, pis bilirik da. Beləsi deyim yəni. Hər kəs toplumumuzda da, evimizdə də, ailəmizdə də hər şey çox işləsə, onu pis bilirik. Aşağı bilirik. Hər halda. Düşünürdüm ki, niyə bizə eşşək deyirlər? Sonra gördüm ki, bundan böyük eşşəkli olar. Milli hakimiyyətimizi, milli dövlətimizi, vətənimizi əlimizdən vermişik. Sonra da getmişik, onlara xidmət eləmişik. Ordu düzətmişik, savaşmışıq onlar üçün, onları saxlamaq üçün maliyyat vermişik. Onlarla savaşmamışıq əslən. Bundan böyük eşşək olar.
Bizi qışa ad qoyublar. Mən əslən... Ya, baxın, bu üçü biz deyək, bizə eşcək deyib də bundan ayrağında olmayaq. Bunu değişmək üçün çalışaq. Eşcəkdə nə vardı ki, bizdə də var və biz onları eləməsək eşcək olmarıq. Nə yaxşı bizə ad qoyublar. Axı, eşcəksin, mən səni rahat idarə edirəm. Özün öz əlindən gəlmirsən, mənə dövləti yıxmısan, hakimiyyəti yıxmısan, torpağı öz əlindən, öz ailəndə vermirsən Olqafa, dövlətə icazə vermirsən, gəlsin dağı, suyu, dəra, meşə, bağı, bağçağı əlindən alsın, ağacı əlindən alsın, suyu əlindən alsın, şəhəri əlindən alsın, xiyabanları əlindən alsın, yerini əlindən alsın və sən ona etiraz eləməmsin. Eşək nədir olur? Yəni, fikirsiz biz eşək durumunda deyilmiyik. Biz evcil heyvan deyilmiyik. Bizdən istədikləri kimi minib, istədikləri kimi sürüb, istədikləri kimi iş çəkmirlərmi? İstədikləri kimi bizə aç saxlamırlarmı? Susuz saxlamırlarmı? İstədikləri kimi bizi orduya aparıb ölümə vermirlərmi? Yəni, məncə eşək siyasi qavramdır. Və bu siyasi qavramın ciddi anlamı var. Hər kəs bunu bizə deyibdir, siyasi qavram olaraq işlənibdir. Bunda bir tənz var, bir acılıq var. Bəzilər ihanət görə bilər, amma bunda bir acı siyasi yumruq var, vurur adamın ağzından. O eşək necə olar? Bunu soruşaq da. Yəni, məncə bunu soruşmalıyıq. Hər halda. İndi İran istər-istəməz dostlar, tikə-tikə olacaq. Niyə olacaq? Çünki İran bir məmləkət deyil. Bir millət də deyil. Ən azından 9-10 millətdir. Torpaqları bəllidir. Tarixləri bəllidir. Hüviyyətləri, fərdi hüviyyətləri, cəmi hüviyyətləri və milli hüviyyətləri bəllidir. Və bunlar bir-birinə çox quşur. Kürdlə Türkün qonşu olsalar da, olmasalar da, onlar var. Kürdlər orada var. Bu iki dənə hüviyyət tarixi olaraq, milli olaraq, dil olaraq, torpaq olaraq, insanlar yaşar olaraq, geyim olaraq və bir-birlərinə savaşır. O birisilər də bu cürsü. Bunların ən başında Fars gəlir. O bir dənə vaqiiyyətdir, bir dənə dumandır gəlibdir. Amma var. O bu özün böyük bilir, aşağıdakıları əzir. Onlara fürsət vermir nəfəs çəksinlər, yaşasınlar. Bu, yaşamaq üçün onlar məcburdurlar. Gecə-tezə ayaq üstə duracaqlar. Gecə-tezə hamısı silahlanacaq. Gecə-tezə o bölgədə savaş çıxacaq. İlla ki, Farsların içində ya qeyri-milli Fars olmayan millətlərin içindən bir iddə ağıllı insanlar çıxalar, o rejimi içəridən devişdirirlər. Devrişdirlər. Yəni, içəridə bir inqilab devrim kimi bir şey yaradarlar. Və o içəridən değiştirirlər, yavaş-yavaş gətirirlər bu tərəfə. Yoxsa, gec-tezi orada dağılacaq. Türkiyə də bu cür dostlar. Gec-tezi Türkiyədə dağılacaq. Ya Türkiyə dövləti, dərin dövlət xüsusilə, ağıllı olmalıdır. Mən bunu 20 il bu qabaq demişəm Türkiyədə. Bəlkə 22 il qabaq demişəm. Ya ağıllı olmalıdır, dədə-baba tarixinə qeyitməli. Hər kəs burada yaşır, hüviyyətlərinə və kimliklarına, milli kimliklarına hürmət qoyaraq, onları o torpaqda nə istir o haqqada vermək. Ya gərək bu yola gedək, ya ağa, burada kim yaşır? Türklər yaşır, tamam. Kim yaşır? Ərəb yaşır, tamam. Kim yaşır? Kürt yaşır, tamam. İnkar eləməklə olmaz. Bu Kürt deyil, bizim Kürdistan. Tamam, Kürdistan yoxdur Türkiyədə, tamam. Amma Kürt var. Ərəb var. Ərəbistan yoxdur Türkiyədə, amma Ərəb var.
Nə bilim, o birisi yoxdur, amma var. Yunanlı yoxdur, amma var. Yəni Yunanistan yoxdur Türkiyədə, amma Yunanlı var. Və. Ya gərək bunlara Türk dili və Türk insanı qədər haqq verilə, Türk hüviyyəti qədər, onların da hüviyyətlərinə, türklük qədər, beləsi deyim, türklük qədər, Kürtlüğa da, Ərəblığa da, o birisi Lazlığa da, filanlığa da, Yunanlığa da yer verələr. Ya da ki, geci tezi bunlar içəridə savaş çıxacaqdır. Və bu savaşı xaricədəki güclərin xoşuna gələcəkdir. Çünki onlar Türkiyəni böləndə çoxlu mənfəət götürəcəklər. Türkiyə indi yavaş-yavaş güclənir. Bu güclülüğün qabağını nə cür almaq olar? Orada iç savaşmaq. İç savaşmaq nə cür olar? Gedərlər 1 milyard xərc qoyarlar Kürtlərin üstünə. 1 milyard, 5 milyard silahlandırırlar, salarlar Türkiyənin canına, Türkiyənin adamlarını öldürürlər, iqtisadını darıya apararlar, ordusun zərər vurarlar, terror elərlər, düşüncə sahiblərin, siyasətçilərin, nə bilim, mühəndislərin, döktürlərin, filanları, uşaqları, böyükləri aradan apararlar. Biri də qaçmağa məcbur, bir də yavaş-yavaş Türkiyə nə olar? İçəridə savaşından daimən savaşa gedər gücü milyardılar dolar. Geçən 50 ildə dostlar, Türkiyədə özləri dedikləri neçə milyard dolar, neçə 100 milyard dolar Kürt teröristlərlə savaşda sərvət xərcləyiblər. Diqqət buyurun ki, məsələn 100 milyardla Türkiyədə nə işlər görünür? İndi firz edin ki, orada məsələn bir 2000 milyard dolar, 3000 milyard dolar geçən 45 ildə, 50 ildə Türkiyənin ekonomisinə, Türkiyə dediyim, bugünkü Türkiyə ki, o millətlərlə birdir, xəsarət dəyibdir. Ən azı iki tərəfdən 50 min adam ölübdür, ən azı. Və bu xəsarətdir. Dost, 50 min nəfər qalsaydı, işləsəydi, 50 min dona, fəqət diqqət buyurun ki, bunlar ildə məsələn hərəsi 1000 tümən 1000 lirə maliyyat versəydilər, Türkiyənin dövləti 50 min lirə ildə fəqət bu adamların verdiyi vergi ilə güclənərdi. Ordusu bundan güclənərdi, sənayeyi güclənərdi, ekonomisi güclənərdi, dili güclənərdi, tarixi güclənərdi, rifahı güclənərdi, evlər yaxşı olardı, yaşam yaxşı olardı, falan yaxşı olardı. Türkiyənin siyasətçiləri dədə-baba siyasətinə dönməlidirlər. Cədlərimizin siyasətinə dönməlidirlər. Cədlərimizin siyasətində hər millətin bütün hüququ ona aiddir. İdarə sistemi ona aid. Mərkəzə bağlıdır, xəlifəyə bağlıdır, Osmanlıya bağlıdır. Amma müstəqil dövlət əslən. Xəlifədən sonra ikisi bağlı deyil. Yəni dövlətə bağlıdır. Türk dövlətinə, Türk müsəlman dövlətinə xəlifəyə bağlıdır. Ondan sonra heç kəsə bağlı deyil, müstəqildir. Deyək ki, mən bunu Türkiyədə dediyim üçün yenə deyirəm. Deyək ki, Kürtlər nə istəyirlər? Və kim istəyir ki, Türkiyə qatışsın, o mənafeyini əldə eləsin. Təbii ki, necə İranı, əlbəttə İranı bütün saxlamağa bu batılıların çox göylü var, bilirsiniz. Hardan bilirik? Çünki Şeyx Xəzəli götürdülər, Şeyx Məhəmmədi Xiyabanını götürdülər, Cəngəli götürdülər, Türkmən Səhranın 3 dənə cumhurisini yıxıblar, Azərbaycanın cumhurisini, Kürtlərin cumhurilər yoxdur o zaman, əlbəttə milli dövlətlərini yıxdılar, Pişəvərini, nə bilim o Kürt fulanı, Bəhmanı, bunları yıxdılar, Lorların ki fulanı, bunları yıxdılar, bunlar müstəqil idilər. Bir ortada bir, çünki niyə? Batılılar buranı işğal elədilər, bir dana da özlərinə bağlı fars dilində və fars kimliyində bir adamlar gətirdilər, bura idarə eləsinlər. Amma Osmanlı belə deyil. Osmanlı müstəqil, Osmanlını yıxıb 44 məmləkət düzəltdilər onlar. 45 İranla bərabər. Mən bilmirəm, niyə Türkiyəlilər buna diqqət eləmirlər. Türkiyənin alimləri diqqət eləmirlər ki, İran deyilən yer Osmanlının bir parçasıdır.
Hətta Qacar məncə müstəqil dövlətdir zahirən. Amma Osmanlının müstəqil dövlətlərinə, necə Avropada müstəqil dövlətləri var idi, necə Afrikada müstəqil dövlətləri var idi, necə Asiyada müstəqil dövlətlər var idi. Amma bunların hamısı Türk-Osmanlı hakimiyyətinin iradəsinin və qanununun, dövlətlik qanunun altında idilər. İranda o cür. Bunun üçün də görürsünüz, o zaman ki, ermənilər Birinci Dünya Savaşında silahlanırlar, gəlirlər müsəlmanları qırmağa, türkləri Azərbaycanda, Bakıda qırmağa. Görürsünüz ki, bu Osmanlı ordusu oradan. Qacar dövləti deyə bir imperatorluq yoxdur. Bu bir vaqiyyət. Biz özümüzü şişirdirik. Təbii, o bir ayrı məsələ. Amma belə bir şey yoxdur. Çünki Qacarın görürsünüz ki, ordusu yoxdur. Azərbaycana gəlməyə ordusu yoxdur. Səttarxanın qabağında dayana bilmir. Səttarxanın yığsız 200 dana, 300 dana tüfəkçisi var. Yəni dedikləri deyil ki, Təbrizdə qayanıblar, məşhur tərəflər. Bunların hamısı şişirtməkdir. İstəyirlər şişirdələr. Səttarxanın dövründə olanları ilə getdi Tehran, hamısı Tehranda qətliam oldu. Və bilirik ki, hangi zamandan başladılar ordu düzəltməyə. Əlbəttə, Osmanlıda bu cür idi. Osmanlının hangi torpağı qonşusu ilə savaşsaydı, Osmanlı dixalət eləməzdi. O, torpağın öz torpaqlarını qorurdu. Biz Rusla necə savaşmışıq Qacar dövründə, bu Azərbaycanlılar idilar, savaşacaqdılar Rusla. Məsələn, Əhvazdan gəlib burada savaşan olmayıbdı. Bəluçistandan gəlib burada savaşan olmayıbdı. Türkmən Səhradan gəlib burada savaşan olsa da fərdilər olublar. Kirmandan, Yəzdən, Kaşandan, nə bilim, oradan, buradan, Şirazdan, heç kəs gəlib burada savaşmayıbdı. Əslən, o cür bir durum yox idi. Çünki o zaman o cür düşüncə yox idi. Çünki hər kəsin özünün məmləkəti var idi. Çox olanda deyirdi, bura Azərbaycandır, ya bura Türkistandır, ora məsələn Ərəbistandır, burada Bəluçistandır, bura hərənin adı da var üstündə. Çox belə uzaq biləndə oranı özünə vətən bilirdi, oranı özünə dövlət, millət bilirdi. Bu yox idi ki, mən gedim, məsələn, Əhvazda savaşım. Məsələn, bir də Azərbaycanda heç vaxt Əhvazda savaşmaz. Qərar o idi, məsələn, Əhvaz dövləti savaşıydı biri ilə, o özünün ordusu var idi, özü gələrdi savaşardı. Ordu da deyəndə rəsmi ordu yox idi, dostlar. Ordu da deyəndə, məsələn, o başçı ki var idi, xanlara, məhəllədə olan kətlərdə yaşayan xanlara deyirdi ki, sən bir 10 nəfər ver, sən də 5 nəfər ver, hərəsi bir tədad adam göndərirdilər. Onlar da gedirdi kətdən, məsələn, baxırdı, hə, filan kəs, hərə bir uşaqla bir versin. Hər kəsin 4 oğlu var, məsələn, birini versin. Hər kəsin 5 oğlu var, ikisini versin. Məsələn, onlar da məcbur idilər, xanlıdır, dəstur verirdi. Bunlar da gəlirdilər, yığırdı, budan göndərirdi, çəkilə savaş. O zaman da hətta silahları da özləri aparırdılar. Onun üçün beli ilə, külü ilə, nə bilim, qazma ilə, dəhrə ilə gedirdilər savaşa. Yəni, sistematik bir ordu yox idi ki. Sistematik ordu Abbas Mirzədən sonra yavaş-yavaş başlanır. Əlbəttə, şeydən başlanır, yavaş-yavaş, Məhəmməd Şahdan başlanır. Fətəli Şahdan əslində başlanır, gəlir bu tərəfə. Yavaş-yavaş istəyirlər ki, sistem, yəni paltarları biri olsun heç olmasa. Silahları biri olsun, yavaş-yavaş. Yəni, onacan bir paltar birliği yox idi. Çünki dövlət deyildi. Amma siz Osmanlıya baxın, siz Fransaya baxın, Almana baxın, İngilistana baxın, ordu müşəxxəs. Hətta yerimaqları, durmaqları, giymaqları, hər şeyləri birdir. Bizdə o cür bir şey Qacarda yoxdur. Niyə yoxdur? Çünki müstəqil dövlət deyil. Osmanlının bir parçasıdır. Hə, niyə cür olub indi biz bunu müstəqil bilirik? Bunu müstəqil bildiyimiz buna görədir. Ki, Batılılar bu tarixi bizə yazıblar, bizə qəbul elətdiriblər, bizim beynimizdən oynayıblar. Bu tək bizlə deyil, Türkiyəllər də bu cür olublar. Türkiyəllər bir gecədə savaşsız olublar. Bir gecədə. Bir gecədə bunların calibdir, bu son zamanlarda bir video paylanır, calibdir. Bir nəfər gedir şeyə, Türkiyəli. Bu Bulqaristana hara, bunların birinə gedir, görür ki, bunların kitabxanalarında bunların Osmanlının arşivi var, kitabları var, dəftərləri var, maliyyat vergi dəftərləri filanları. Bunlar burada nə deyir? Deyirlər ki, bunları yandırırdılar Atatürk hakimiyyətə gələndən sonra, Osmanlının əleyhinə iqdam eləyəndən sonra. Deyir ki, bu arşivləri yandırın ya da satın.
Bu şeylər gəlirlər, tacirlər deyirlər, yandırmayın, bunları verin bizə, biz bunları aparırıq, bunları xəmir elərik, kitab elərik, kağız elərik. Ya məsələn, bəqqallar satarlar filanlar, bəhmanlar. Bunları alırlar, bir-iki dənə profesor bunları görür, deyir ki, bunları satın bizə. Yəni tuturlar o bəqqaldan, çəqqaldan alırlar bunları, yığırlar. Bolqaristanda bir muzə var, kitabxana var. Tamamen Türkiyənin tarixi oradadır. Biz belə bir vəziyyəti keçdik. Bir gecədə ərəb əlifbasından keçdik Latin əlifbaya, heç kəs kitabları oxuya bilmədi. Sonra da beynimiz, çünki işğal olmuşdu torpaqlarımız, beynimiz də işğal oldu. Türkiyəlilər bundan belə ki, dostlar, əcib şeyçilər, ziddi Amerikadılar. Yəni, bu iki dana təzadlıda yaşırlar. Alman səbəb olubdur, bunlar savaşa giriblər. Səbəb olubdur, bölünübdür, Osmanlı 45 məmləkəti bölünübdür. Amma əcib aşıqları Almana. Biz Türklər belə yox da. O nədir? Stockholm deyirlər, nə deyirlər? Mən bunları bilmirəm. Biz də ona mübtəlayıq. Yəni, bizi hər kəs əsir elirsə, o əsir eləyənə aşıq oluruq. Biz farslara aşığıq. Onlar da Almanlara aşıqdilər, şeylərə, Amerikalılara aşıqdilər, Urpalılara aşıqdilər. İstəyirlər Urpalı kim olsunlar? Düşüncələrində dəyişdirirlər, ciyimlərində dəyişdirirlər. 100 ildir bunu çalışırlar və çoxlu ölü veriblər bu haqda. Atatürk'ün qurduğu dadgahlar vardı ki, hər kəs məsələn börküncü, eyni Rıza Şah ki gəlirdi, börkü giyin, verini başmaq giyin, kravat vurun, hər kəs bunları eləməsəydi, onları öldürürdü. Atatürk'ün də belə bir dövrəsi var. Atatürk hər halda bizim milli qəhrəmanımızdır. Yəni bunu inkar eləyə bilmərik ki. Yəni əslən bunu inkar eləmirik. Amma milli qəhrəmanların böyük zərərləri də olubdur. O cümlədən biri budur ki, tariximizi biz keçdi əlimizdən, kitablar bilmədik nədir? Osmanlı ilə müxalifət, necə Qacarla müxalifət oldu İranda? Burada da Osmanlı ilə müxalifət oldu. Osmanlının ziddinə nə mənə başarsaz pis sözlər yazdılar, dedilər. Osmanlının öz ailəsindən belə az qala tuta, ta ona işləyənlərin hamısı buna görə müsabiqə qoydular. Kim daha çox pis söz desə, taza qüdrətdə, taza dövlətdə yaxçı yer tapacaqdır, yaxçı imkanlar tapacaqdır. Çünki yıxılanı hər kəs vursa vurar. Qacar yıxılmışdır. Biz özümüz, biz Türklər Qacara, Qacarlılar, mən 18 il bundan qabaq, 19 il bundan qabaq, Qacarı diriltmək üçün bir hərəkət başlatdım. Bu Qacarlıların, hər kəsin adı Qacar idi. Onlarla çalışırdım, yazışırdım falan. Onlardan bir cəmiyyət düzəldim ki, gəlirlər burada Qacarı dirildək, tarixini dirildək. Şükür olsun, yavaş-yavaş bu yayıldı və bu günləri Qacar İranda farsların içində belə hamı bunu da yavaş-yavaş içində mən az adam görürəm ki, Qacara həmlə eləyə. Qacara həmlə tarixi getdi. Çünki biz Türklər eləyə bildik ki, bunu dirildək. Hər halda dostlar, Türkiyənin başında böyük bir duman var. Böyük bir təhlükə var. İstirlər Türkiyəni bölələr. Türkiyəni iç savaş aparırlar. Təhcə yol budur ki, qeydaq dədələrimizin tarixinə, görək ki, dədələrimiz hangi əqil ilə və hangi siyasət ilə o 44-45 məmləkət ki, bugün müstəqillidirlər, o müstəqil məmləkətləri 600 il, 500 il idarə ediblər. Hangi ağlına? 500 ildə orada savaş çıxmamışdı. O gündən ki, bu Avrupalılar gəliblər ora, bir İsrail yaradıblar, bir Farsistan yaradıblar, bir Kürdistan yaradıblar, bir Ermənistan yaradıblar. Bu torpaqlarda qan tökülmək dayanmır. Amma o 500 ildə, o 600 ildə ki, Osmanlı dövləti hakimiyyəti qoruyurdu orada. Hangi ağlının hakimiyyət orada işlirdi ki, o bugünkü 45 məmləkətdə savaş olmurdu. Diqqət buyurun, bugünkü 45 məmləkətdə 400 il, 500 il savaş olmayıbdı. Ta bu birinci və ikinci dünya savaşına qədər dünyanın sülhülü yeri buraydı. Hər yerdə ermənilər, yahudilər, məsihlər, taza şaxələr ki çıxırdı məsihiyyətdə, əmniyyət tapanmayında qaçırdılar, girdilər Osmanlı torpaqlarına. Biz nə cür o dövləti saxlamışıq 500 il və nə cür indi bizi aparırlar bura ki,
Kürdlər bizə, Türkiyəyə xətər ola. Kürd terroru və kim bu terrorun arxasında durubdu? Kim bunu silahlandırır? Axı, nədən biz Güney Azərbaycanlılar ki, istiruq müstəqil olaq silahlana bilmirik? Çünki silahlanmaq çox baha bir şeydir. Savaş çox baha bir sistemdir. Çox baha. Bunun arxasında kiçik dövlətlər davam gətirə bilməz. Bunun arxasında böyük dövlət olmalıdır, böyük pul verməlidir, böyük imkanlar yaratmalıdır, böyük... Baxın dostlar, savaş budur deyil ki, fəqət güllə deyil, fəqət tüfək deyil ki. Siz fikrin ki, 10 min, indi mən eşidirəm Türkiyənin televizyonlarından, bu Amerikanın dəstəklədiyi qruplar 140 min nəfər ordusu var. 140 min nəfərin gündə hərəsinin 10 dolar yeməği olsa. Baxın, onda 3 vədə, 4 vədə yemək, sigara filan, bunlar gəlir, verinə də, sərbastı, verinə çıxsın orada. Ölmağına qanun verirsin. Gündə 10 dolar bunlar olsun. Gündə 10 dolar bunların dava dərmanı olsun. Gündə 10 dolar bunların benzin pulu olsun ki, maşınlar, tankilər filanlar var da, bunlar aparırlar, gətirirlər. Gündə bunların silah pulları olsun, yəni güllə pulu var, bomb pulu var, narincək pulu var, min pulu var, muşək pulu var, katyuşa pulu var, tank pulu var, bunlar güllə, bunlar hamısı puldur. Görərsiniz ki, gündə ilə hər adam başı 100 dolar heç olmasa bunların xərcidir. İndi bunların dalısında ittilaat olmalıdır. Bunlara gizli servislər olmalıdır. Bunlar, məsələn, Türkiyənin hər yerində olmalıdırlar. Necür olur ki, məsələn, gəlir, bu rahatca girir orada, 2 nəfər girir Türkiyənin hava təsisatına, orada adam öldürür. Mühəndisləri, mütəxəssisləri öldürür. Gəlir filan yerdə bomb qoyur. Nədir o bombu? Əraqdan, Suriyədən ya ayrı bir yerdən götürüb, gətiribdir, girdirib içəriyə, bir belə yolu gətiribdir, bir belə polis təşkilatından, ittilaat təşkilatından gizlədib, gətiribdir, burada Türkiyənin filan yerində partladıbdır. Bunu necür eləyibdir? Bunun arxasında bir böyük dövlətlər, sistemlər olmalıdır ki, Türkiyənin içində həm nüfuzu olmalıdır, həm keçərli söz imkanı olmalıdır. Yəni, bir də Türk sözünü satıb bunlara. Bu vaqiyyəti qəbul eləyək. Və bir iddəni də içəridə düşmənə çeviribdir xaricilər. Puluna, silahla, təşviqlə sən Türk dövlətin, Kürt dövlətin quracaqam sənə. O da istir. Bir iddə ahmaq türklər ki, Avropalıların siyasətlərinə uyublar, Kürtləri istəmirlər adam hesab eləyələr. Nə olur? Avropalılar da gəlir, deyir ki, səni mən adam hesablayacağam, səni dövlət hesablayacağam, Avropa, Amerika. Səni mən qəbul edirəm, sənin silahın olsun, dövlətin olsun, gəl mən verim. Nədən qorxursan? Pulun yoxdur, silahın yoxdur, ittilatın yoxdur, maşının yoxdur, helikopterin yoxdur, muşəkin yoxdur, gəl verim. Sən kafidir ki, o Türkiyə dövlətin yıxasın. Onu böl, dövləti qurmağa çalış, mən də sənin arxandayım. Türkiyə dövləti bunu görməlidir. Mən 20 il bundan qabaq bunu demişəm, indi də deyirəm. Türkiyə dövləti Osmanlı ağlına qeyitməlidir. Kürdlər nə istəyirlər? Onların ən istədiklərini, ən yuxarı istədiklərindən da izafi verməlidir. Ən istədiklərindən, məsələn, onlar istəyirlər ki, bancılar olsun, hizbilər olsun, məclisləri olsun, torpaqlarında öz qüdrətləri hakim olsun, falan. Tamam, bunların hamısı biz verək. Onlara istiqlal bəhanəsi qalmasın. Onlar desinlər, biz Türkiyə ilə qalmaqla Türkiyədən mənfəət götürürük. Niyə ayrılaq ki buradan? Türkiyənin bir qurulu siyasəti var, ordusu var, iqtisadı var, filanı var, bəhmanı var, dünya yolları oradan geçir, enerjisi oradan geçir, filan oradan geçir. Biz də bundan faydamızı götürək. Əgər İranda da belə bir ağıl olsaydı, biz əslində ayrılmaq istəməzdik. Yəni, biz indi niyə ayrılmaq istirik İranda? Çünki 100 ildir biz bunları istirik, vermirlər. Bizim ən aşağı haqqımız dilimizdə dərs oxumaqdır. Yəni, məsələn, deyirik ki, ağa, bizim haqqımız 100 dənədir, biz yarım dənəsini istirik, 100 dənə yox, bir dənəsinin yarısını istirik. Nədir? Dilimizin rəsmi olması. Yoxsa bizim əsli ən mühüm haqqımız dövlətçilik haqqımızdır. Müstəqil dövlətçilik haqqımızdır.
Eləyə bilər ki, İran ağıllı olsaydılar keçən yüzüldə, eləyə bilər ki, məsələn, adın beləsi deyək, İran Cumhurluğa Birliyi yarada bilərdi. Ondan o cumhuri elərdi, hər millətin özünün dövləti, bancı, o hər şeyi olardı. Amma biz Avropa Birliyi kimi bir birlik yaradardıq. Məsələn, mən şəxsən İnsafəli Hidayət olaraq gələn türklərin gələcəyinə və müsəlmanların gələcəyinə belə düşünür. Mən bəzi dostlar din ilə, İslamla, filanla müxalifət edirlər, hər şeyi bunun başına yıxırlar. Dostlar, belə deyil, dünya belə deyil. İdeolojisiz bir dünya görə bilməzsiniz. Tamam, indi Avropa, Amerika, hüquq bəşər bir ideolojidir əslində. Demokrasi bir ideolojidir. Dostlar bunun adını deyirlər ki, sistemi siyasi, idari deyərək əşalıya gətirməklə deyil. O bir sistemdir, o sistemlə insanların beynini siz əlinizə alıb kontrol edirsiniz. Birləşdirirsiniz onun altında. Və bu, Avropada, Amerikada çox keçərlidir. Xüsusən Amerikada, Kanadada. Avropada o qədər keçərli deyil. Çünki Kanadada, Amerikada bu batılılar gəliblər, insanları bütün öldürüblər. Yerlərinə də sahib çıxıblar. Ondan sonra deyiblər, biz burada bu yaşaqda yeri neynəyəcək boş, bomboş. Hər yerdən adamlar gəlsin bura, heç kəs də buranın sahibi olmasın. Hamı burada qanun əsasında bir qanun qoyaq, bu qanun əsasında hamı burada haqq sahibi olsun, amma hamı haqq sahibi da olmasın. Nə haqq sahibi yox, nə haqq sahibi yox. Avropada, Kanadada, Amerikada. Avropada deyil, Avropada görürsünüz ki, Alman deyirik, mən Alman dili üstündə bir dövlət qururam. Latin dilini yıxır, o kilisanın hakimiyyətini yıxır Alman. Fransa dili üstündə, hətta o yerlər ki, Fransənin içində Fransəli deyirlər və Fransa dilli deyirlər, onları qətliam edir. Onları brainwash edir. Portugalda o cür, İspaniyada o cür, hər yer o cür. Biz ağıllı olmalıyıq, Türkiyə ağıllı olmalıdır, Türkiyə qeytməlidir. İçindəki azınlıq dedikləri milli varlıqları rəsmiyyətə tanımalıdır. Onlara ən yuxarı istəklərin təmin etməlidir. Özünə ağıllı olaraq bağlamalı. Baxın, misal İngilistanı vuracağım yenə. İngilistan gəldi, Hindistanın müstəqilliyini qəbul elədi. 25 milyona yaxın adam öldürüb, amma onun məsələn cahildə. Amma ən üst hakimiyyəti milli kimindir? İngilistanın şahınındır. İngilistan millətinin deyil. İngilistan torpaqlarının deyil, şahındır. Kanada, mən ağa müstəqil oluram, tamam müstəqil elədilər. Amma torpaqları 89%, %89 metri şahındır, İngilistan şahınındır. Amma zahirən müstəqildir. Məsələn, son zamanlarda vergi verməyi İngilistana qeyri-qanuni eləyiblər. Amma nə mənə verirlər? %12 ya 13, demişəm bunu şeydə, baxırdım. Bu yerlərdən ələ gələn mənfəətin %12'si şahındır. Bağlıdır şaha. Yəni, bir dana sistem düşünüblər ki, İrlandidə o cürdür, Avustraliyada o cürdür. 33-35 məmləkət beləsidir. Dostlarım biri sağ olsun, Londonda yaşır, mənə yazı yazdı ki, belə deyil, siz deyirsiniz 32-33, o deyil, bəlkə bu 50 neçədir. Mən indi görüm eləyə bilsəm, dostumuz yazdığı, bu əlbəttə WhatsAppda göndərib görüm, mən WhatsAppı tapa bilsəm, onu taparam və sizə də onu deyərəm, yəni o dostumuz çox gözəl 2 dənə mənim iradımı demişdi. Təşəkkür eləyəm dostumuzdan. Mən bəzən iradlarımı bəzən bu dostumuz çox gözəl mənə tərif edir. Deyir ki, the Commonwealth comprises 56 countries. Commonwealth dediği, yəni İngilistan idarə elədiyi yerlər 56 məmləkətdən ibarətdir. Across all inhabited continents,
33 members are small states. 33'ü çox çıxqılıdırlar. Including 25 small islands. 25'i bunların çıxqılı cəzirədirlər, adadılar. Developing states. İstillə inkişaf halində, dərhali tövsiyə edirlər. 2023 ilində the Commonwealth had a population of 2 milyard 500 milyon adamı varmış. 2023 ildə. Diqqət buyurun. The Commonwealth is the largest association of the third world or global south countries. Bu Commonwealth dediği yer Güney dedikleri, cünub deyirlər siyasətdə, ulum siyasətdə, Güney dedikleri millətlərin ən böyük ittihadiyyəsidir. 2 milyard 500 milyon cəmiyyəti var, 8 milyard cəmiyyətdə. Və dedik ki, 56 məmləkətdən ibarət imiş. İndi bunların 33'ü çox kiçikdir. Ki bunların 25'i adadılar, cəzirədirlər. Və 2 milyard 500 milyon cəmiyyəti var. Bir də mən Məlikə Viktoriya demişdim keçən dəfələrdə. O da Məlikə Viktoriya deyil. Bu da Elizabeth imiş. Ki öldü getdi, Allah rəhmət eləsin. Dostumuzun da yazısını beləsi burada istifadə elədik. Hər halda istədim bunu deyəm ki, biz ağıllı olmalıyıq. Türkiyə ağıllı olmalıdır. Türkiyə Kürt terrorunun sonunu gətirməlidir. İcazə verməməlidir ki, Avropalılar, Amerikalılar qorxularından türklərin başını qataq idarə eləyək, qoymayaq ekonomiləri güclənsin, özləri gücləsin, rifahlı bir məmləkət olsunlar, olsunlar. O Kürtləri ya o birisi azlıqları silahlandırsınlar, salsınlar Türkiyənin canına və sonunda da bölücülük aparsınlar. Biz gərək o qədər ağıllı olaq ki, dədələrimizə tay, Kürtləri də, Lazları da, Ərəbləri də, o birisi millətləri də idarə eləyək. İdarədə bu deyil ki, deyək ki, mən türkəm, sən də türk olmalısan. Yox, mən türkəm, sənin də hər nə millətsən, o hüviyyətini qəbul edirəm, sənə də haqlarımı verirəm, amma bir sistem yaradam ki, necə atalarımız 600 buranı idarə edib 600 il, biz də o cür idarə edək. Bizlə qalsınlar, bizim milli mənafeyimizə, bizə düşmən olmasınlar, bizdən bölünüb düşmənə qoşulmasınlar. Biz onlardan fayda götürək, onlar da bizdən fayda götürsünlər. Biz də inkişaf eləyək, onlar da inkişaf eləsin. Bərabər bölgədə sülh yaransın. Bu, Türkiyədə 50 ildir savaşı təhmil eləyən batılıların sonunu gətirək. Mən belə düşünürəm. İran'a da belə düşünürdüm. Amma İranda belə düşüncə yoxdur. Çünki farsların geçmişi yoxdur. Bir torpaqda ki, farsların geçmişi yoxdur, gələcəğini düşünməyəcək ki, o indisini düşünür. İndisini düşünür. Əgər, diqqət buyurun, əgər İranda türklər ya ərəblər işist olsaydılar, mən yenə deyərdim ki, bir növ federalizm yox, bir növ dədələrimiz yaratdığı dövlət, məmaliki məhrusə, dediği sistem Türkiye'de de bilirsiniz. Bugünkü Türkiye'de Osmanlı'da da şeydi. Məmalik elə. Hatta diqqət buyurun Türkiye'de bu günləri hər yerə geçsə sizdən soruşur məmləkət nərə? Ya nərəsi? Yəni sizin yaşadığı orada məmləkət yəni sizin torpaq haralısan. Biz ki Azərbaycanda deyirik ki, Azərbaycanda haralısan, deyirsən ki, məsələn, mən Təbrizliyəm, ya Əhərliyəm, ya Kəlibərliyəm, ya kəndivin adını deyirsən, ya deyirsən Ərdəbilliyəm, Marağalıyəm, nə bilim, Zəncanlıyəm, Qəzvinliyəm, Həmədanlıyəm, Əraçlıyəm, Qumluyəm, Xorasanlıyəm, Türkəmənəm, Qəşqayıyəm, bunları deyirsən, Qəşqayıstanlıyəm, Türkəmənliyəm, Türkəmən Səhralıyəm. Eyni elə Türkiyənin içində də türklər bir-birinə yetişəndə soruşurlar, hara? Məmləkət nərəsi? O deyir İzmir, o deyir Antalya, o deyir Ankara, o deyir İstanbul, o deyir Qaradəniz, bu deyir yəni hər kəsən öz orada məmləkət olaraq idarə olunur. Və müstəqil bir hakimiyyətlər olaraq. Mən inanıram ki, Türkiyə iyalətlərin hələ saxlayıb. Yəni il deyə saxlayıb. Biz də bunu təbii ki
İranda biz əgər türklər gücsüz olsaydı, mən dəqiqən bu düşüncəni aparardım. Ki, ərəblərə, bəluslara, kürdlərə, qəşqailərə, lurlara, bəxtiyarilərə, hər millətə öz torpağında, öz sərhəddində özünün idarə sistemin, özünün siyasətin veraq əlinə. Qlobal siyasi, yəni o məcmuənin, o bir bütünlüğün əsli böyük siyasəti də, məsələn, eyni Amerikada federaldır, Kanadada federaldır, bizdə də, məsələn, mərkəzi birlik siyasət olsun. Mən gələcək İslam məmləkətləri, Türk məmləkətləri belə düşünürüm. Yəni, məncə, bu mənada deyil ki, Quzey Azərbaycan Cumhuriyyəti aradan geçsin, İki Azərbaycan biri olsun, Quzey Azərbaycan Cumhuriyyəti aradan geçsin, mərkəzi Təbriz olsun. Mən belə bir şeylə müxalifəm. Məncə, iki Azərbaycan qurulacaqdır, bir dana rəsmi bayraq olacaqdır, bir dana böyük dövlət olacaqdır, hər iyalətin özünün bir müstəqil dövlət olacaqdır. Yəni, Güney Azərbaycanda deyək ki, 5 dana, 10 dana iyalət olacaqdır, məmləkət olacaqdır. Hər məmləkətin özünün müstəqil siyasi sistemi olacaq. Mən beləsi tərəfdarım. Onun üçün mən deyirəm ki, istiqlal dünyada federal içəridə, məmalik-i məhrusə içəridə istiqlal. Yəni, dünya ilə ilgimizdə müstəqil, amma öz içimizdə federal. Türk dünyasının bir dana Avropa bu günləri və Amerika bu günləri o gözəl bir ölçüdür. Avropada neçə dana dövlət vardı? Hamısının bir dana mərkəzi parlamanı, mərkəzi ordusu, mərkəzi ədliyyəsi, mərkəzi məhkəməsi, mərkəzi anayasası, mərkəzi idarə sistemi, mərkəzi təlim sistemi, eyni halda hər siyasi varlığın içdə, Avropa içində hər siyasi varlığın özünün dövləti, mərkəzi dövləti, iyalət dövlətləri, təlimi, ordusu, filanı bəhmanı, sənayeyi, mənafi millisi, iqtisadisi, rifahı, sosial işləri, filanları bunlarda yürüməlidir. Mən türkləri də belə düşünürəm, İslam dünyasında belə düşünürəm. Umuram ki, dostlar, biz ərəbləri, ya türkləri, ya tariximizdə filanları müqəssir tanıyıq. Biz şikəst yemişik. Onu gərək qəbul edirik. Bir zamanlar biz yer üzündə, yer kürəsində, biz türklər dünyanın ən böyük gücüydük. Bizim dedələrimiz belə Amerikadan vergi alırdılar. Osmanlı Amerika qarrəsinin bir çox yerlərindən vergi alırdı. Bizim hökmümüz altında idilər. Bir zaman güclüydük. Bir zaman da gücsüzlər birləşdilər, bizi yıxdılar. Torpaqlarımızı da əlimizdən aldılar. Hökumətlərimizi də əlimizdən aldılar, ağlımızı da əlimizdən aldılar. Çünki şikəst yiyən millət təslim olandan sonra ağlını da verər, o ki nə deyir ha, üçün öldürür. Diri qalmaq üçün hər şeyini dəyişdirər. Biz də belə olmuşuq. Diri qalmaq üçün hər yerdə düşmən, işğalçı nə deyibdir, biz onu qəbul eləmişik. İslamı üzümüzə indi. İslam pis, yayaqcı, batılı düşmənlərin qarşısında bir güc, silah, birlik edən bir gücdür. Biz geci tezi ona qayıdıb, onun əsasında birləşib böyük güc olmalıyıq. Diqqət buyurun ki, enerji dedikləri bir şey, bugünkü enerji dedikləri bir şey İslam dünyasındadır. %90'ı İslam dünyasındadır. Afrika'dan tuttu Asya, bunlar hamısı görsün Müslümanların əlindəydi. Türk Osmanlının əlindəydi. Bir gün biz yine o gücə, o ağıla deyitməliyik. İndi fiilən ağlımız çox kiçik baxır, çox lokal baxır. Ərəbləri də bizə düşmən, bizi də ərəblərə düşmən. Nə bilim, bu cürsün. Bundan qurtarmalıyıq. Sözümü xülasə edeyim bir dəqiqədə. Dostlar,
Türkiyə keçən 40 ildə çoxlu 50 mindən çox ölü veribdi. Minlər milyard dolar, yüzlər milyard dolar mal xəsarəti veribdi. İnkişafı çox geriyə qalıbdı, çox geriyə qalıbdı. Çox siyasi, düşüncə, beyinsəl güclərin əldən veribdi. Çox fürsətləri əldən veribdi. İnkişaf fürsətlərin, güclənmə fürsətlərin, əbər qüdrəti olmaq güclərin bu keçən 40 ildə iç savaşdan dolayı əldən verib. Biz istəmirik, orada bir iç savaş var. Yəni onu kiçik görməklə, xor görməklə gəlməz. 40 ildə orada var. O bizim gözümüzə batır. Biz ondan qurtarmalıyıq. Biz onu ağlımızla, dədələrimizin ağlına qeyitməklə idarə eləməliyik. Düşmənin əlindən o silahı almalı, özümüzün əlimizə keçirməliyik. Əgər qərar oldu Kürdlər silah olsunlar, niyə bizim silahımız olmasınlar? Niyə Avropalıların, Amerikalıların silahı olsun? Niyə onların əleyhinə savaşmasınlar, bizim əleyhimizə savaşsınlar? O qədər ağıllı olmalıyıq ki, dədələrimizin, babalarımızın ağlına qeyitməliyik. Dünyanı yürütmək üçün əvvəl içimizdə olan millətləri özümüzdən bizlə razı salmaq və bizlə yaşamağa təşviq eləməklə əllərində olan silahları əllərindən almalıyıq. Onlara o haqları ki istirlər onları verməliyik ki, eləyə bilək onları saxlayaq. Yoxsa bu savaş gələcəkdə daha gücləndirə bilər batılılar. Yəni, İsrail güclənəndən sonra dostlar, Ərəb dövlətləri hamısı zəifliyibdir. Əraq aradan gedibdir, Suriyə aradan gedibdir, o güclü dövlətlər. Misr fəqət qalır, o da feylən hələ qalsın görək nə qədər qalacaqdır. Ondan sonra görəcəksiniz ki, bunlar milli mənafilərini qorumaq üçün bu batılılar Türkiyənin üstünə zoom elərlər. İstər-istəməz İran təciz olacaqdır. Dedim, niyə? Onu da açıqladım. Türkiyə təciz olmasın, bölünməsin deyə, Türkiyə bir qalsın deyə, böyük gücə çevrilsin deyə ağıllı siyasət götürməlidir. Məsələn, niyə mən qalmışam ki, niyə Türkiyə bu fürsəti əldən verir? Suriyədə və Əraqda olan türkəmənlər Türkiyəyə qoşulmaq istəyirlər. Nədən orada bir referendum eləyib ya oranı keçirtmir, torpaqları eləmir? Tarixən də bizim torpaqlarımız idi. Nədən Güney Azərbaycan əslən baxmır Türkiyəyə? Tarixən də Osmanlının bir parçasıdır. Din məsələsi məzhəb məsələsi deyil dostlar. Şiə-sünni davası deyil. Çünki Osmanlıda Yahudilər də var idi, Şiələr də var idi, Sünnilər də var idi, Vəhhabilər də var idi, o da var idi, bu da var idi. Onların heç birisi ilə savaşı yox idi Osmanlının. Heç birisi buna səbəb olmurdu. İndi amma Azərbaycanla, Güney Azərbaycanla Şiədirlər. Şiədirlər, nə olsun ki məsələn? Yəni bunlar Məsihi, ermənilərcən ağıl, dədələrimizin ağlına qeytməliyik. Əziz dostlar, mən istirdim bu Baxçeli cənablarının və bu gün də Erdoğan cənabları zahirən danışıbdır, o qədər bildim. Ona bir işarə edeyim. Məncə Baxçeli cənabları gələcəyi qəşəng görübdür. Gec də görsə görübdür. Mən 20 il bundan qabaq bunu demişdim. Mən mötəqidəm, məndən qabaq deyənlər çox olubdur. Mən bunu 20 il qabaq demişdim. İndi də deyirəm, bunun üstündəyəm. Türkiyənin təhcə qalmaq yolu budur ki, içindəki azınlıqların, tamam hüviyyətlərin, milli hüviyyətlərin xüsusən rəsmiyyətə tanıya, onlara dövlət mahiyyəti, hüviyyəti verə, milli mahiyyəti, dövlət mahiyyəti verə və idarə kontroluna saxlaya. Bir sistem yarada onu saxlamaq üçün. Adına federal deməsin, adına Türk birliyi desin, adına Müsəlman birliyi desin, adına qardaşlıq birliyi desin. Nə deyir desin? Amma o birliyi qorumaq və o içəridə tamam güclərimiz, insanlarımız, beyinlərimiz oranın xaraba qalmağına, sərf olmamağına, düşmənlərə fürsət verməyək ki, bizim bu ixtilaflarımızdan
faydalanıb milyardılar dolar orada niyə pul qoyurlar? Mənə bunu deyin ki, o milyardılar dolar niyə orada bunlar pul qoyurlar ki, Türkiyənin içində 40 ildə, 50 ildə bu savaş davam eləsin? Niyə? Nə fayda götürürlər? Faydasız olarmı? Faydasız, məsələn, orada bir 50 milyard xərcləyiblər keçən 50 ildə. 50 milyardı orada niyə xərcləyiblər? O halda ki, 1 sent üçün savaşırlar. 1 sent üçün. 1 sent yox dostlar, bir dana senti 1000 yerə bölürlər. Bir dana sent 1000 yerə bölünür. Bursda bunları siz görürsünüz, bunun üstündə şey gedir. Bursda şey gedir. Nə olur da ki, gəlir bu adam məsələn ildə neçə milyard dolar orada terror təşkilatlarına pul verir, imkan verir, silah verir, panc verir, muşək verir, güllə verir, imkanat verir, mahvarə verir, peyk verir Azərbaycanca, satellite verir və bunlar bu imkanları verir, telefon falan bunları verir ki, bunlar Türkiyənin için naəmn eləsin, əmniyyətin aradan aparsınlar, təhlükəyə salsınlar, orada bir savaş çıxsın, içəri bir Türkiyə rifaha gedə bilməsin. Bir inkişaf eləyə bilməsin, sənayeyi dalı qalsın, qüdrəti dalı qalsın, bir dünya səviyyəsində bir gücə çevrilməsin. Biz bu fürsəti, bu batılı, ağıllı siyasətçilərin əlindən almalıyıq, özümüz ağıllanmalıyıq. Sağ olun, sağ olun, var olun. Hələlik.